Əziz uşaqlar, bugünkü dərsimizin mövzusuna başlamazdan əvvəl onu da qeyd edim ki, biz dərsliyimizin ikinci bölməsi olan Dünyamızı Tanıyaq bölməsinə başlayacağıq və bu bölmənin birinci fəslini Biz Azərbaycanlıyıq adlanır. Gəlin bu fəsil üzrə ilk mövzuya keçək. Mövzuya keçməmişdən əvvəl istərdim A tapşırığında verilmiş suala diqqət edək. A tapşırığında verilmiş şərti oxuyaq. Aşağıdakı atalar sözlərini izah edin. El bir olsa, dağ oynadar yerindən. Güc birlikdədir. El gücü, sel gücü. Tək əldən səs çıxmaz. Bu atalar sözü o cümlədən gördüyünüz şəkil sizcə nədən xəbər verir? Yəqin ki, hər birinizin fikrində bu sözlər keçir. Birlik, dostluq, bir-birinə dəstək olmaq, həmrəlik və s. Bax, bugünkü mövzumuzda dərslikdə verilmiş həmrəlik mətni olacaq. Əvvəlcə mətni diqqətlə oxuyun. Çünki daha sonra edəcəyimiz tapşırıqlar məhz mətni diqqətlə oxumağımızdan çox asılıdır. Gəlin söz boğçasında verilmiş sözlərin mənası ilə danış olaq. Həmrəlik eyni fikirdə olmaq deməkdir. Azarkeşi isə idman həvəskarıdır. Əgər fikir versəniz, mətndə idmançıları azarkeşlər alqışlayırdılar. Azarkeş idman həvəskarı deməkdir. Var gəl etmək, yəni o baş, bu başa getmək deməkdir. Mətndəki cümləyə fikir versək görərik ki, Rəşid otaqda var gəl edir, sabahki döyüş haqqında düşünürdü. Yəni, Rəşid otaqda o baş bu başa gedib sabahki döyüşü düşünürdü. Bölgə sözünün mənası nədir? Bölgə ərazinin müəyyən bir hissəsidir. Gəlin mətindən həmin hissəni tapaq və oxuyaq. Müxtəlif bölgələrdən gəlmiş idmançıları atletlər kəndində yerləşdirmişdilər. Burada bölgə müxtəlif ərazilərdən, müxtəlif yerlərdən gəlmiş idmançılar mənasındadır. Bürünc nə deməkdir? Bürünc metal növüdür. Fikir versəniz, mətndə həmin cümlənin mənasına bir daha baxa bilərik. Aslan 15 yaşlı idmançılar arasında qızıl, Seymur isə bürünc medal qazanmışdı. Bürünc metal növüdür, medalı isə hər hansı bir uğur, nailiyyət əsasında verilmiş mükafatdır. Həmin medalın hansı metaldan hazırlandığını göstərir. İndi isə gəlin, mətnlə bağlı sualları cavablandırmağa çalışaq. Bu suallar dərsliyimizin B tapşırığındadır. Burada qeyd olunur ki, mətnin məzmununa əsasən aşağıdakı sözləri izah edin. Sizcə tatami və round sözlərinin mənası nədir? Mətndən istifadə edərək bunları cavablandıraq. Rəşid bütün gücünü toplayaraq rəqibinə qarşı ağrıdıcı fənd işlətdi. Yerə yıxılmış yapon idmançısı əlini iki dəfə tatamiya vuraraq qışqırdı. Maita. Tatami uşaqlar judo xalçasıdır. Bəs round nə deməkdir? Gəlin mətndən round sözünü işləndiyi məqama baxaq. Nəhayət final görüşü başladı. Rəşidin rəqibi həqiqətən çox güclü idi. Yapon idmançısı elə birinci roundda fənd işlədərək yüksək bal qazandı. Bax, burada round sözü döyüşün bir hissəsinin davam etdiyi müddət mənasında işlədilibdir. Gəlin C tapşırığına baxaq. Sizcə Yapon idmançısı Maita qışqırmaqla nə demək istəyirdi? Uşaqlar, sizə belə bir məlumat vermək istəyirəm ki, judo yarışlarında idmançı əlini tatamiya vurub Maita deyə qışqırırsa, deməli, mən təslim oluram demək istəyir. Bu zaman hakim rəqib idmançıya ippon balı verir, bu isə judoda ən yüksək bal kimi qeyd olunur. C tapşırığına baxaq və sualları cavablandıraq. Rəşid hansı idman növü ilə yarışlarda iştirak edirdi? Mətndən bu sualın cavabını müəyyən edən hissəyə diqqət edək. Bakıda yeniyetmələr arasında judo üzrə beynəlxalq yarış keçirilirdi. Müxtəlif bölgələrdən gəlmiş idmançıları atletlər kəndində yerləşdirmişdilər. Rəşid də bu yarışda iştirak edirdi. Bax, bu hissədən belə müəyyən olur ki, Rəşid məhz judo üzrə yarışlarda iştirak edirdi.
Digər suala baxaq, Rəşid niyə narahat idi? Rəşidin narahatçılığını ifadə edən cümlələri bir daha sizin diqqətinizə çatdırmaq istəyirəm. Özümdən asılı deyil, çox həyəcanlanıram. Özün bilirsən, Yaponlar ciddi rəqibdirlər. Bu döyüş növünü də elə onlar yaradıblar. Əgər fikir versəz, görərsiniz ki, bax bu hissədə məhz Rəşidin narahat olmasının səbəbi onun rəqibinin Yapon olması idi. Çünki judo idman növü məhz Yaponiyada yaradılıbdır. Növbəti tapşırımıza baxaq, mətnə əsasən doğru fikirləri müəyyən edin. Birinci fikri oxuyaq, judo kollektiv idman növüdür. Amma biz mətndə oxuduq ki, judo kollektiv deyil, burada iki nəfər yarışır. Deməli, bu fikir yanlışdır. Azərbaycanda bir çox az saylı xalqlar yaşayır. Biz artıq bilirik ki, və mətndə də gördük ki, burada adları çəkilən epizodların, yəni mətndəki qəhrəmanların biri Talış, digəri isə Ləzgi idi. Bu isə ondan xəbər verir ki, bəli, həqiqətən də Azərbaycanda bir çox az saylı xalqlar yaşayır. Bu fikir doğrudur. Judo idman növü Çində yaranıb, amma mətndə biz qeyd etmişdik ki, judo idman növü Yaponiyada yaranıb. Məhz Rəşidin də narahatlığına səbəb onun rəqibinin Yapon olması idi. Deməli, bu fikir də yanlış fikirdir. Dördüncü fikrə baxaq, hər xalqın özünə məxsus dili var. Əgər mətndən xatırlayırsınızsa, bizim qəhrəmanlarımız öz dillərinə məxsus bir neçə kəlmələr işlətmişdilər. Deməli, bu o deməkdir ki, bu fikir doğrudur. Bax belə uşaqlar, bugünkü dərsimiz sona çatdı. Gələn dərsimizdə görüşərik. Hələlik!